Ukrayna Prezidenti Vladimir Zelenski Ukraynanın NATO'ya daxil olması məsələsinə münasibət bildirib. O, Ukraynanın NATO'ya daxil olması ilə bağlı razılaşdırılmış mövqe olmadığını qeyd edib. Ukraynanı NATO'ya qəbul etmək üçün razılaşdırılmış mövqe yox idi. Mən Ukraynanın NATO'ya qəbulu ilə bağlı razılaşdırılmış mövqe görmürəm. Mən eşidə bilmirəm. Hətta belə xırdalıqlarda belə düşünürəm ki, NATO liderləri və bu cür görüşlərdə Ukraynalıların həyatı üçün qapalı səma kimi şeylər, mövqe görüşləri yoxdur. Zelenski mətbuat konferansında bildirib. O əlavə edib ki, əgər Ukrayna səmasının bağlanması və bəzi silahların verilməsi məsələsini həll etmək mümkün deyilsə, o zaman burada fəlsəfi sual yaranır. Təəssüf ki, bu ritorikdir, buna cavab yoxdur. Ukraynanın isə bu suala cavabı ola bilməz. Çünki biz NATO'da deyilik. Mən Ukrayna naminə birləşmək üçün NATO üzvlərində bu cəsarəti görmürəm, Zelenski deyib.